Astara ve Lerik dağlarından yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıçəkbərin zəhmətli yığdığı balı evinizə gətiririk. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Ekrandakı nömrəyə zəng edərək sifariş verin. Çatdırılma pulsuzdur. Mən fürsətdən istifadə edərək Ermənistanın işğal etdiyi ərazilərimizin 30 ildən sonra Azərbaycan tərəfindən azad olunması və tarixi ədalətin bərpası ilə nəticələnən ötən ilki 44 günlük vətən müharibəsi zamanı dəyərli dəstəyinə görə İSOSKA-ya, şəxsən onun baş direktoru Dr. Salim Al-Malikiyə dərin minnətdarlığımı ifadə etmək istəyirəm. Bir ay bundan əvvəl Azərbaycan Prezidentinin dəvətinə əsasən baş direktorun rəhbərliyi ilə İSOSKA-nın nümayəndə heyəti Azərbaycanda səfərdə olmuşdur. Qonaqlarımızın azad olunmuş bəzi ərazilərə səfər etmə imkanı əldə etmiş və onlarla məscidlərimizin təhqir olunması və yüzlərlə tarixi abidələrimizin dağıdılması daxil olmaqla ümumi dağıntı və vandalizm miqyasının şahidi olmuşdurlar. Redaktor.az xəbər verir ki, bunu Azərbaycan Respublikasının 1-ci vitse prezidenti Mehriban Əliyeva İSOSKA tərəfindən elan olunan Qadınlar ili çərçivəsində Qadınlar və Qızlar Elmdə Beynəlxalq Günü münasibəti ilə fevralın 11-də video konfrans formatında tədbirdə video formatda çıxışında deyib. Mehriban Əliyeva bildirib ki, hazırda dövlət qarşısında azad olunmuş ərazilərin canlanması və Azərbaycanlı məcburi köçkünlərin doğma yurdlarına təhlükəsiz qayıdışının təmin edilməsi kimi nəhəng vəzifə dayanır. Biz bunun öhdəsindən gələcəyik. Biz dağıdılmış şəhərləri və kəndləri bərpa edəcəyik. Biz orada məktəblər tikəcəyik. Biz yalnız müsəlmanlara deyil, bütün dinlərə məxsus mədəni irsi bərpa edəcəyik. Biz işğal zamanı zərər görmüş mədəni irs abidələrinin vəziyyətinin qiymətləndirilməsində İSOSKA-nın Azərbaycan hökuməti ilə birgə çalışmağa hazır olduğunu yüksək qiymətləndiririk. Eyni zamanda İSOSKA-nın Azərbaycanda regional nümayəndəlik təsis etməsi imkanının nəzərdən keçirilməsinə görə xüsusi minnətdarlığımızı bildiririk. Həmin nümayəndəlik digər sahələrlə yanaşı, qadınlar və qızların elmdə rolunun artırılmasına konkret diqqət yetirməklə elm sahəsində əməkdaşlığımızı gücləndirə bilər. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsanov və Türkiyəli həmkarı Hulusi Akar Qars'da keçirilən qış təlimi 2021 Türkiyə-Azərbaycan birgə təlimlərini izləyəndən sonra ərazidəki səhra çörəkxanasına baş çəkiblər. Axar.az xəbər verir ki, Türkiyəli nazir çörəklərdən birini götürərək onu həmkarı Zakir Həsanovla bölüşüb. Bundan başqa nazirlər əsas müşahidə məntəqəsində təlimlərlə bağlı məlumat alıblar. Daha sonra hər iki nazir qış mövsümündə ordunun təchizatı ilə məşğul olan heyətin hərbi andını dinləyə bilər. Hərbi marş bitdikdən sonra Hulusi Akar və Zakir Həsanov birlikdə Allah Türk ordusunu qorusun deyiblər. Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Ramiz Mehdiyevin 15 deputatı Cinayət Məcəlləsinin 147 və 148-ci maddələri ilə xüsusi ittiham qaydasında məhkəməyə verməsi haqda yayılan məlumatlarla bağlı Azərbaycan Milli Elmlər Akademiyası rəsmi açıqlama yayıb. Azərbaycan Milli Elmlər Akademiyası mətbuat xidmətindən axar.az-a daxil olan məlumatda bildirilir ki, bəzi kütləvi informasiya vasitələrində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevin ki, bir qrup deputatı məhkəməyə verdiyinə dair əsassız məlumatlar yayılıb. İctimaiyyətin diqqətinə çatdırırıq ki, yayılan bu xəbər həqiqəti qətiyyən əks etdirmir və akademik Ramiz Mehdiyev heç bir millət vəkili ilə bağlı məhkəməyə müraciət etməyib. Bir daha xatırlatmaq istəyirik ki, Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti hər bir Azərbaycan vətəndaşı kimi şərəf və ləyaqətini məhkəmədə qorumaq haqqına sahibdir. Lakin bu hüququndan nə zaman istifadə edəcəyi onun öz ixtiyarındadır. Bir daha ölkə kütləvi informasiya vasitələrini əsassız məlumatlar yaymaqdan çəkinməyə və cəmiyyətdə çaşqınlıq yaratmamağa çağırırıq. Kütləvi informasiya vasitələri redaktorları öz oxucu auditoriyasına hörmətlə yanaşmalı və insanların vaxtını yalan məlumatlarla almamalıdırlar deyə qeyd edilib. Türkiyənin Qas şəhərində Azərbaycan ordusunun Naxçıvandakı əlahiddə ümumqoşun ordusunun hərbi qulluqçularının da iştirak etdiyi Qış təlimi 2021 adlı birgə təlimlərin müşahidəçiləri günü keçirilir. Axar.az xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, təlimlər zamanı F-16 qırıcıları və zərbə puaları müəyyən edilmiş hədəfləri dəqiqliklə zərbə indirib. Qeyd edək ki, Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsanov və Türkiyəli həmkar Hulusi Akar təlimləri izləyirlər.
Erməni icmasının Dağlıq Qarabağda yaşaması üçün hər cür şərait var. İndi Azərbaycanlıların oraya qayıtması üçün şərait yaratmaq lazımdır. Axar.az reportda istinadla xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karatchenko Bakıda keçirdiyi mətbuat konferansında deyib. Eyni zamanda ekspert vurğulayıb ki, Azərbaycan ərazisində silahlı erməni olmamalıdır. O, müharibə dövründə Azərbaycanın dinç şəhərlərinin mülki əhalisini ateşə tutmaqda məsul olanların cəzalandırılması məsələsinə də toxunub və bunların hamısının Beynəlxalq Ədalət Məhkəməsində mühakiməsinin zəruri olduğunu bildirib. Xocalıda insanlıq əleyhinə cinayətlərdə iştirak edənlər cinayət məsuliyyətinə cəlb olunmalıdırlar. Həmçinin Ermənistan ərazisindən dinç şəhərlərə raket zərbələri endirilirdi. Bu, Azərbaycan tərəfini cavab verməyə təhrik etmək, bununla da Rusiya ilə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını münaqişəyə cəlb etmək üçün edilirdi. Raket zərbələri Ermənistan ərazisindən endirilirdi. Hesab edirəm ki, gecə mülki əhaliyə qarşı raket zərbəsi endirilməsi əmri verən məmurlar beynəlxalq məhkəmə çərçivəsində mühakimə olunmalıdırlar, Igor Karatchenko vurğulayıb. Uşaqlar böyüklərə nisbətən koronavirus xəstəliyini daha yüngül keçirirlər. Onlar yoluxsalar da bu daha çox simptomsuz olur. Axar.az xəbər verir ki, bunu Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov deyib. O qeyd edib ki, uşaqlar xəstələnsələr də böyüklərə nisbətən ağır hallara çox az rast gəlinir. Onlar həddən artıq kök yanaşı ağır xəstəlikləri olduqda, xəstəliyi keçirən zaman ağırlaşmalar ola bilər. Yalnız bu halda uşaqların yoluxmasına görə təşvişə düşə bilərik. Uşaqlar infeksiyanın mənbəyi kimi ev şəraitində yaşlı nəsli yoluxdura bilər və bu daha təhlükəli hesab olunur. Qarabağ ərazisində olan hərbi və digər silahlı birləşmələrin fəaliyyəti yalnız rəsmi Moskva, Bakı və İrəvan arasında imzalanan üçtərəfli saziş əsasında aparılmalıdır. Bu sözləri Axar.az açıqlamasında Plexanov adına Rusiya İqtisad Universitetinin Politologiya və Sosiologiya Kafedrasının dosenti, Rusiya Zabitləri Ekspert Şurasının üzvü Aleksandr Perençev deyib. O bildirib ki, Qarabağdakı separatçılar ordularına çağırışı həyata keçirərsə, o zaman həmin ordunun statusu və formalaşması qaydası məhz üç tərəfli sazişlə müəyyən edilməlidir. Sazişə zidd olan məsələlər tam olaraq qanunsuzdur. Buna görə də əgər Qarabağ ordusuna çağırış keçirilirsə, rəsmi Bakı razılaşmalarının tələblərini, Azərbaycan Respublikasının qanunvericiliyini, suverenliyini və bütövlüyünü pozan faktlar barədə vasitəçi olan rəsmi Moskvaya məlumat verməlidir. Çağırışın səbəblərinə gəlincə, şübhəsiz ki, burada söhbət Qarabağdakı bəzi ərazilərin mümkün qədər uzun müddət ərazidə rəsmi İrəvanın nəzarəti altında saxlanılmasından gedir və başqa məqsədləri görmürəm. Qeyd edək ki, erməni mediası keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasının orduya çağırış elan etdiyi haqda məlumat yayıb. Hazırda Qarabağa qaytarılan ermənilərin sosial-psixoloji durumunu və yaş sensini nəzərə alan ekspertlər isə bu xəbərlərin informasiya manipulyasiyada olduğunu, erməni separatçıların bununla mövcudluqlarını göstərmək və psixoloji travmadan xilas olmaq niyyəti güdüklərini bildiriblər. Əgər epidemioloji vəziyyət pisləşərsə, vaksinasiya icbari xarakterdə daşıya bilər. Axar.az xəbər verir ki, bunu Qaynar Info.az-a açıqlamasında Profesör Adil Qeybulla 65 yaşdan yuxarı vətəndaşların COVID-19 virusuna qarşı vaksinasiya prosesinin aparılmasından danışarkən deyib. 65 yaşdan yuxarı insanlara vaksin risk qrupuna aid olduğuna görə vurulur. Vaksin vurulması icbari deyil, tövsiyə xarakteri daşıyır. Bu yaşda şəxslər xəstələndikdə aralarında ölüm halları çox olur. Reabilitasiya prosesi uzun çəkir. Bu səbəbdən də onların vaksinasiyası mühüm şərtdir. Profesör qeyd edib ki, vaksinasiyadan imtina etməyin məntiqi yoxdur.